yaşımda mən başladım şahmat öyrənməyə atam tərəfindən və 6 yaşında Həmkarlar İttifaqının Respublika Şahmat və Dama Məktəbinə üzv oldum. Orada Xanlar müəllim Allah verdiyev ilk müəllimim olubdu. Və bundan sonra başladım artıq mən Bakı çempionatları və Azərbaycan çempionatlarında iştirak etməyə və beləliklə professional şahmat kariyeram başladı. 18 yaşa kimi qızlar arasında Dünya Kubokunun qalibi olmuşam. Bundan başqa biz 16 yaşa kimi gənclər arasında milli yığmamız olimpiya çempionu olmuşdur. Mən 2 qat Avropa çempionu olmuşam. 1 dəfə klasik şahmat üzrə, 1 dəfə isə sürətli şahmat üzrə. 3 dəfə Avropa çempionatının gümüş medalçısı. Həmçinin komandalar arasında Avropa çempionatının bürünc medalçısı olmuşuq milli yığmamızla birlikdə. Və bundan başqa bir çox beynəlxalq yarışların qalibi olmuşam. Qarşıdan çətin bir yarışın gəldiyini bilirdim. Hər oyun qrasmesterlarla, kişi qrasmesterlarla, beynəlxalq ustalarla oynayacağımı gözləyirdim. Və elə də oldu. Bəli, həqiqətən də çox çətin və ağır yarış idi. Və hətta bir çoxu mənə demişdi ki, bu yarışa getmə. Çünki həm kişilərlə, qadın şahmatçının bu yarışda oynaması çox ağırdı. Amma və mən getdim. Özümdən əslində böyük nəticə gözləmirdim. Sadəcə təcrübə idi, bilirdim və biraz elo əmsalı qaldırmaq istəyirdim. Amma çox uğurlu keçdi mənim üçün yarış. Mən sonda 11 oyundan 7 xal topladım. Dünya kubokuna, kişilər arasında dünya kubokuna düşməyim üçün cəmi yarım xalım çatmadı. Və qadınlar arasında, yəni yarışda təxmini 30 qadın şahmatçı iştirak edirdi. 300 nəfər var idi ümumilikdə və onların 10% qadın şahmatçı idi. Və qadınlar arasında ən yüksək nəticəni göstərdim. Həmçinin qadınlar arasında qrasmeister adını qazandım. Qrasmeister olmaq əlbəttə ki, mənim ən böyük hədəfim deyil. Amma təbii ki, hədəflərimdən biridir və bu mənə stimul verəcək. Yəni, qarşımda qrasmeister adının yazılmağı mənə növbəti yarışlarımda təbii ki, daha çox həvəs verəcək. May ayında Rusiyada kongres keçirilməli idi, amma bu yəqin ki, təxirə salınacaq. Ona görə də dəqiq demək olmur, mən qrasmeister adına nə vaxt sahib olacam. Yəni ki, yəqin ki, iyulda keçiriləcək kongresdə və ya may ayında başqa yerdə keçiriləcək FIDE kongresində mən artıq qadınlar arasında qrasmeister adına sahib olacam. Bizim qadın şahmatçılarımız çox güclü oynayırdılar. İlahə Qədimova, Aynur Sofiyeva, başqa, yəni güclü şahmatçılarımız çox olubdu. Amma komanda şəklində və toplu şəkildə bizim qadın şahmatçılarımızın çox da uğurları olmayıbdı. Amma son zamanlar artıq qadınlar arasında şahmat populyarlaşır və artıq şahmata həvəs yaranır qadınlar arasında və çox sevinirəm ki, bu belədir. Biz sonuncu illərdə qadınlarımızdan ibarət milli yığmamız artıq 2 dəfə Avropa çempionatının bürünc medalçısı olmuşdu və biz qarşıda məqsədimiz ondan ibarətdir ki, artıq olimpiyadadan da, Ümumdünya Şahmat Olimpiyadasından medal gətirməyi özümüzə hədəf kimi qoymuşuq. Bu bizim komandamızda olan mehribanlıqla bağlıdır məncə. Biz çox mehribanlıq komandadır. Yəni ki, hamımız bir-birimizə dəstək veririk. Hətta oyuna hazırlaşarkən bir-birimizə çox kömək oluruq və bu da ona gətirib çıxardır ki, biz bir olub bir işi yerinə yetirə bilirik. Mən çox ümidliyəm. Yəni ki, mən çox inanıram komanda yoldaşlarıma da, özümə də və bilirəm ki, son illərdə biz çox güclənmişik. Artıq əvvəlki kimi deyil, artıq biz medalçılar sırasına düşmüşük və çempionluğu da yaxın zamanlarda bizdən gözləyə bilərsiniz. Əlimizdən gələni edəcəyik ki, Avropa çempionu və ya Ümumdünya Şahmat Olimpiadasının qalibi olaq. Azərbaycan Şahmat Federasiyasında ciddi dəyişikliklər baş vermişdi son zamanlar və bu dəyişikliklərin şahmatın inkişafına, Azərbaycanda şahmatın inkişafına müsbət təsir göstərəcəyinə hamımız inanırıq.
Bunu demək istəyərdim ki, bizdə şahmat son zamanlar çox irəliləyibdir, artıq çox inkişaf edibdir. Bizim gənc şahmatçılarımız son zamanlar çox böyük uğurlara imza atırlar. Olsun 20 yaşa kimi və ya 16 yaşa kimi biz bildiyiniz kimi Olimpiya çempionu olmuşuq. Ümumdünya şahmat olimpiyadasının çempionu olmuşuq 16 yaşa qədər yığma komandamız. Və bu da onu göstərir ki, gənclərimiz hər an, yəni dünya şahmat tacını indiki dünya çempionunun əlindən ala bilərlər. Azərbaycan şahmatı son illərdə bəli çoxlu uğurlara imza atır. Hətta yeniyetmələrimiz hər il, demək olar ki, hər il bizdə Avropa və dünya çempionatlarında 18 yaşa kimi oğlanlar və qızlar arasında Avropa dünya çempionatlarında biz hər il medal gətiririk. Və bu da çox böyük uğurdur. Yəni hər ölkədə bu olmur. Və mən inanıram ki, gələcəkdə də bizim milli yığmamızda yerlər boş qalmayacaq və bizi əvəz eləyən şahmatçılar olacaq. Deməzdim ki, hansısa şahmatçıya baxıb şahmata gəlmişəm. Şahmat həvəsim olubdur, yəni uşaqlıqdan. Hansısa şahmatçıya görə bu şahmata başlamamışam. Amma indilərdə, məsəl üçün, oyunları çox xoşuma gələn Magnus Carlsen-di. Və qadın şahmatçılardan Hao Yufan-dı, Yu Wenyun, Çinli şahmatçılar, bunların oyunları mənə xoş təsir bağışlayır. Deyərdim ki, bir çox şahmatçının ən böyük hədəflərindən biri budur ki, dünya tacını, yəni qadınlar arasında şahmat üzrə dünya tacını Azərbaycana gətirməkdir. Amma indiki hal-hazırki hədəflərim isə bildiyiniz kimi qarşıda Dünya Şahmat Olimpiyadası gəlir. Biz burada komanda olaraq, komanda şəklində medalçılar sırasına düşməyi özümüzə hədəf qoymuşuq. Bundan başqa şəxsi Avropa çempionatı olacaq qadınlar arasında. Bu yarışdan Dünya Kubokuna vəsqə qazanmaq olar və çalışacağım ki, əlbəttə ki, Dünya Kubokuna vəsqə qazanım. Bundan başqa 20 yaşlar arasında Dünya çempionatı və ilin sonunda Rapid və Blitz üzrə Dünya çempionatları keçiriləcəkdir. Bu yarışlarda da mən əlimdən gələn edəcəm ki, medalçılar sırasına düşüm və ən yüksək performansımı göstərim. Gündə şahmata təxminən ən azı 5-6 saat, ən çox o da 8-9-10 saat belə şahmata vaxt ayırıram. Amma digər vaxtlarım qaldıqda, məsələn, piyanla çala bilirəm, piyanla ilə məşğul oluram. Bundan başqa idmanla məşğulam, hal-hazırda fitnesslə məşğulam. Amma əvvəl də getdiyim idman növləri olubdur. Məsələn, idmana ümumiyyətlə çox həvəsim var, fiziki idmana. Məsələn, voleybolu çox xoşlayıram, izləməyi də xoşlayıram voleybol oyuncularını. Bundan başqa Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında təhsil alıram. Boş vaxtımın olmaması əslində mənə daha çox motivasiya verir. Çünki boş vaxt olduqda artıq adam özünü yaxşı hiss eləmir. Artıq mən özümü yaxşı hiss eləyə bilmirəm ki, mənim boş vaxtım var. Ona görə də demək olar ki, günümün hamısı maraqlı keçir. Yəni, hər gün ayrı-ayrı bir məşğuliyyətlərlə məşğul olmaq mənə daha çox stimul verir.